SOCAR ilə iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi arasında imzalanan memorandum kiçik və orta sahibkarların dayanıqlı inkişafına zəmin yaradacaq. Aprelin 8-də SOCAR-ın prezidenti Rövnəq Abdullayev iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlının rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüş keçirdi. SOCAR rəhbərliyi nümayəndələrinin iştirak etdikləri görüşdə kiçik və orta sahibkarlığın dayanıqlı inkişafına dəstək və idxalın əvəzlənməsi istiqamətində əməkdaşlıq imkanları müzakirə olundu. Mərasimdə çıxış edən SOCAR-ın prezidenti Rövnəq Abdullayev bildirdi ki, şirkətin təchizat ehtiyaclarına dair əsas məlumatların vahid rəqəmsal məkanda təqdim edilməsi yerli sahibkarlara mövcud təchizat imkanları haqqında məlumatların qabaqcadan və şəffaf tərzdə çatdırılması ölkədə yeni istehsalat sahələrinin formalaşmasına stimul verəcək, kiçik və orta biznesin dayanıqlı inkişafına zəmin yaradacaq. Sitat: Yeni layihə şirkətlər üçün böyük perspektivlər açacaq. Əsas məsələ yerli şirkətləri iri və beynəlxalq layihələrə cəlb etmək idi ki, bu məqsəd artıq yerinə yetirilib. SOCAR-ın korporativ standart şərtlərinin və beynəlxalq keyfiyyət tələblərinin əsas meyarlar kimi tətbiq olunması yerli istehsalçıları öz məhsul və xidmətlərinin keyfiyyətini yüksəltməyə təşviq edəcək. Yeni portalın yaradılması isə kiçik və orta sahibkarlar qarşısında böyük imkanlar yaradacaq və onların SOCAR-ın reallaşdırdığı layihələrdə iştirakını genişləndirəcək. Portalda SOCAR-ın istehsalat məqsədləri üçün mütəmadi istifadə etdiyi mal, material və xidmətlərin siyahısı yerləşdiriləcək. Həmin material və xidmətlərin həcmi və dəyəri də qeyd olunacaq. Həmin şərtlərə uyğun təklif verən kiçik və orta sahibkarlar ilə uzun müddətli sazişlər bağlanacaq. Sitatın sonu. Sonra mərasimdə iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirdi ki, portal qısa zamanda təqdim olunacaq. Mərkəzin icraçı direktoru vurğuladı ki, yeni portal importun əvəzlənməsi və yerli istehsalın inkişafı məsələsi çox mühüm bir rol oynayacaq. Daha sonra SOCAR-ın prezidenti Rövnəq Abdullayev iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı yerli istehsalın təşviqi üçün yeni rəqəmsal portalın yaradılması haqqında anlaşma memorandumu imzaladılar. Memorandum əsasən SOCAR-ın il ərzində istifadə etdiyi və ölkə daxilində istehsal olunması mümkün olan mal-material tələbatı və texnika avadanlıqlara göstərilən xidmət növləri haqqında məlumatların yeni rəqəmsal portalda yerləşdirilməsi nəzərdə tutulur. Portal iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi tərəfindən idarə ediləcək. Portalda SOCAR-ın istehsalat məqsədləri üçün mütəmadi istifadə etdiyi mal-material və xidmətlərin siyahısının yerləşdirilməsi, daha əvvəl xaricdən əldə edilən həmin mal və xidmətlərin son satın alma şərtlərinin göstərilməsi də planlaşdırılır. Həmin şərtlərə uyğun təklif verən kiçik və orta sahibkarlar ilə birbaşa və uzun müddətli əməkdaşlıq sazişlərinin bağlanması nəzərdə tutulur. Prezident İlham Əliyevin strateji xəttini öz fəaliyyətində daim rəhbər tutan SOCAR, son 10 il ərzində əməliyyat effektivliyinin artırılması istiqamətində geniş miqyaslı daxili islahatlar keçirib, o cümlədən satın alma əməliyyatlarının idarə olunması üçün mərkəzləşdirilmiş satın almalar komitəsi və vahid korporativ standart yaradıb. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə 2016-cı il 20 aprel tarixində yaradılmış iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin əsas fəaliyyət məqsədləri ölkənin dayanıqlı iqtisadi inkişafının təmin edilməsi istiqamətində makro və mikro iqtisadi səviyyədə təhlil və tədqiqatlar aparmaqdır. Daha sonra tədbirdə KİV nümayəndələrinin sualları cavablandırıldı. Orxan Vahidoğlu, Könül Əliyeva, Samir Paşayev, İki Sahil TV.